Əfqanıstanın Kapisa əyalətinin El-Asay bölgəsində Taliban yaraqlılarının atdığı mina atan gülləsi mülki şəxsləri daşıyan nəqliyyat vasitəsinə dəyməsi nəticəsində 3 mülki şəxs həyatını itirib. Jurnalistlərə açıqlama verən Kapisa Təhlükəsizlik Müdürlüyü sözçüsü Şayək Şuriş El-Asay bölgəsində edilən hücumu Talibanın təşkil etdiyini söyləyib. Hücumda maşında olan 3 vətəndaşın öldüyünü ifadə edən Şuriş 2 uşağında yaralandığını bildirib. Hələlik hücumla bağlı Talibandan heç bir açıqlama verilməyib.